Hərbi xidmətə çağırışdan boyun qaçırma hallarına qarşı dövlət qurumları tərəfindən birgə mübarizə tədbiri davam etdirilir və bu istiqamətdə prokurorluq orqanları tərəfindən tədbirlər həyata keçirilir. Baş prokurorluqla səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yaydığı birgə məlumatda deyilir ki, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən prokurorluq orqanlarına 2023-cü il ərzində müddətli həqiqi hərbi xidmətə çağırışdan boyun qaçırma halları ilə bağlı daxil olmuş materiallar əsasında araşdırma aparılıb. 20 halda Cinayət Məcəlləsinin 321.1 və 321.2 hərbi xidmət keçməkdən boyun qaçırma maddələri ilə cinayət işləri başlanılaraq ibtidai istintaq aparılıb. Həmin işlərdən 6-sı baxılması üçün aidiyyatı üzrə məhkəmələrə göndərilib. Digərləri üzrə isə ibtidai istintaq gedir. Müddətli həqiqi hərbi xidmətə çağırışdan boyun qaçırma hallarına qarşı kompleks mübarizə tədbirləri bundan sonra da davam etdiriləcək.